Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan, qumbaratanlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 65 dəfə pozub. Ermənistan Respublikası Berd rayonunun Mozesgex və Sinarı kəndlərində yerləşən mövqeylərdən Tovuz rayonunun Ağdam, Çoxanəbi, Əsrik, Çırdaxan və Ağbulaq kəndlərində Çəmbərək rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən Gədəbəy rayonunun Zamanlı kəndində Vayq rayonunun Xınzorud kəndində yerləşən mövqeylərdən Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Yuxarı Buzqov kəndində yerləşən mövqeylərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Güləbürt, Ağdam rayonunun Yusifcanlı, Füzuli rayonunun Qaraxanbəyli, Oradis kəndləri yaxınlığında həmçinin Goranboy, Tərtər, Ağdam, Qocavənd və Füzuli rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub.